Sevinç Hanım, ben sizi de Cenab Lider'i de salamlıyorum. Ve sizi de Cenab Lider'i de tebrik ederim ki. Ali, akşamınız xeyir Sevinç Hanım. Ben sizi de sizin konağınızı salamlıyorum. Ali Bey, akşamınız xeyir olsun. Sizi yeniden efirde görmemize çok şadır. Ali, akşamınız xeyir Sevinç Hanım. Vaxtınız xeyir olsun. Sizin konağınızı Ali Bey'i de salamlıyorum. Ben Ali Bey'in fikriyle tamamıyla razı. Akşamınız xeyir olsun. Her vaxtınız xeyir olsun. Sizi de Ali Bey'i de salamlıyorum. Ali Bey, teşekkür ederim ki bizim bu halk için çektiği eziyetlere göre ben ona minnettarlık ederim. Ben sizi ve Ali Bey salamlıyorum. Ben Bakı'dan zəng edirəm ki, Yasamaldan. Hiç neyden de korkmuram. Ali Bey'i de dəstəkləyirəm. Həmişe de dəstəkləmişəm. Salam Ali Bey, sizden çok xahiş edirik. Ali Bey, miting edin. Ali Bey, bu seçkiyə ümid eləyənlər var da, indi özünüz bilirsiniz. Bu millətin bir hissəsi bu mitingə. Nə gözəl ki, elə hər gün çıxırsınız da efirə, cəmaat eşidir bu sizin səsinizi, Əli bəyin səsini. Dəyərli qonağımız Əli bəyi də salamlayıram və bütün Azərbaycan xalqını salamlayıram. Əli bəy, təşəkkür edirəm sizə. Mən təəssüflə qeyd etməliyəm ki, zəngləri sadəcə olaraq qəbul etmək iqtidarında deyiləm. Çünki mobilim çöküb, yəni WhatsApp tamamilə çöküb.